Məlum olduğu kimi Azərbaycan prezidenti İlham Əliyev və Ermənistanın baş naziri Nikol Paşinyan Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişel ilə telefon danışığından sonra dekabrın 15-də Brüsseldə Şərq tərəfdaşlığı zirvəsi çərçivəsində görüşmək barədə razılığa gəliblər. İki ölkə arasında həmçinin insidentlərin qarşısını almaq üçün müdafiə nazirləri səviyyəsində birbaşa rabitə xəttinin yaradılması barədə razılıq əldə edilib. Bu görüş noyabr ayının əvvəlində Moskvada baş tutmayan üç tərəfli sammitdən cəbhədə baş verən hərbi toqquşmalardan sonraki dövrə təsadüf edir. Məlumdur ki, Nikol Paşinyan bu görüşə qatılmadan imtina etmişdi. Elə bu səbəbdən Rusiyanın vasitəçiliyi ilə Azərbaycan və Ermənistan liderlərinin ikinci dəfə bir araya gətirmək mümkün olmayıb. Halbuki ötən ilki 44 günlük müharibədən sonra Azərbaycan və Ermənistan liderləri arasında Rusiyanın vasitəçiliyi ilə iki görüş keçirilib. İndi Kreml növbəti dəfə tərəfləri bir araya gətirməyə çalışır. Amma Ermənistan sonda buna razılıq verməyib. Belə vəziyyət Rusiyada ciddi qıcıq yaradıb. Hansı ki, Rusiyalı ekspert Igor Karachenko bu xüsusda bildirir. Nikol Paşinyan Moskva samitinə getməkdən imtina etdi, əvəzində isə Brüsselə tələsir. Azərbaycan və Ermənistan liderlərinin 15 dekabrda Brüsseldə keçiriləcək görüşünü xatırladan Rus ekspert deyib. Paşinyan Rus sülhməramlılarını Fransız və ya Amerikalı hərbi kontingentlə əvəzləməyə şad olardı. Müttəfiq, doğrudan mı Paşinyan anlamır ki, Putinə qarşı getmək qətiyyən lazım deyil. Xaricilər kömək etmir və xilas etmir. Digər ekspertlərə görə Moskva imkan verməyəcək ki, Brüssel vasitəçiliyi məsələsində önə çıxsın. Bu fonda Kremlin İrəvana təzyiqlərini daha da artırması və onu Rusiyanın vasitəçiliyi ilə masa arxasına əyləşməyə vadar etməsi tamamilə gözlənilir. Ekspertlər hesab edir ki, ötən həftə ərzində Putinin iki dəfə Paşinyanla telefon danışığı aparması heç də təsadüfi deyil. Kremlin mətbuat xidmətindən yayımlanan məlumatda bildirilib ki, Putin və Paşinyan 2020-ci ilin 10 noyabr və 2021-ci ilin 11 yanvar tarixlərində imzalanmış üç tərəfli bəyanatların yerinə yetirilməsi kontekstində regiondakı vəziyyətin və onu sabitləşdirilməsi üçün görülən tədbirlərin müzakirəsini aparıblar. Deməli, Rusiya onun vasitəsiliyi ilə imzalanan bu bəyanatların şərtlərinin icra edilməsində israrlıdır. Rusiya Şurasının beynəlxalq məsələlər üzrə eksperti Aleksey Feninko isə məsələnin başqa bir tərəfinə diqqət edir. Sizcə Paşinyan niyə əvvəlki müdafiə nazirinin yerinə Sorosu Suren Papikyanı təyin etdi? Çünki bu qərar Ermənistan ordusunda Rusiya ilə qarşılıqlı fəaliyyətə yönəlmiş qruplaşmanın hələ də çox güclü olmasından ehtiyatlanan NATO ölkələri üçün lazım idi. Vəziyyətin gərginləşməsi bütün dünyaya bəyan etmək üçün növbəti bəhanədir ki, Rusiya müttəfiqi olan Ermənistanı müdafiə etmək istəmir. Ermənistan Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryan da açıq şəkildə bildirdi ki, Moskva və Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı Ermənistana kömək etməsə, beynəlxalq təşkilatlardan dəstək istəyəcəklər. Yəni, Ermənistan hakimiyyəti şantajla hərəkət edir. Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı isə ənənəvi olaraq Ermənistana dəstək vermədi. Çünki regiondakı gərginlik Ermənistandan başqa heç bir ölkəyə lazım deyil. Bundan başqa, Paşinyanın Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatına qarşı nə dərəcədə düşmənçilik dolu siyasət apardığını gördük. Ekspertin sözlərinə görə Paşinyan üçün hazırda əsas məqsəd Rusiyanın Ermənistana pis münasibət bəslədiyini göstərmək və eyni zamanda qərbdən olan qrant strukturlarının fəaliyyətinə imkan yaratmaqdır. Bu vəziyyətdə erməni ekspert Armen Petrosyan bildirir ki, Moskva Bakı ilə daha çox yaxınlaşmağa can atacaq. Onun sözlərinə görə Bakı Moskvanın neytral mövqeyinə nail ola bilir. Petrosyan qeyd edib ki, Bakı Rusiyanın yerinə, roluna hörmətlə yanaşaraq iki tərəfli münasibətlərdə kifayət qədər əlverişli mühit yaradır ki, bundan da artıq Rusiyadan ən azı neytral qiymətləndirmələr alaraq Ermənistana qarşı addımlarından məntiqlə istifadə edir. Ermənistan parlamentinin şərəf duyuran fraksiyasının deputatı Tigran Abrahamyan isə qeyd edib ki, belə vəziyyətdə Azərbaycan sərhəd və Zəngəzur dəhlizinin açılması ilə bağlı istədiyinə nail olacaq. Onun sözlərinə görə vəziyyətin tam həll olunduğunu düşünmür. Çünki bu əməliyyatların genişlənməsinə qədər olmuş gərginlik ocağı hələ də sönməyib. Azərbaycanın bu davranışı davam etsə və eyni zamanda Ermənistan hakimiyyətinin bu ləyaqətsiz münasibəti davam etsə, 1-2 ilə Azərbaycan ümumiyyətlə delimitasiya və demarkasiya aparmağa ehtiyac duymayacaq. Çünki görünən odur ki, danışıqlar vasitəsilə
həll etməyə çalışdığı problemləri Azərbaycan əslində artıq güc vasitəsilə həll edir.